Mövzu ilə bağlı bu məsələnin müzakirəsi bir yana, hətta bəzi insanların bu məsələni düşünməyi belə o insanları vahiməyə salmağa kifayət edir. Amma bir tanrının varlığını cəsarətlə şübhə altına alın. Çünki əgər varsa, o kör qorxudan daha çox ağlın hörmətini qiymətləndirəcəkdir. Bir sənət əsəri varsa, demək ki, onu düzəldən bir sənətkar var demək istərdim, amma belə bir arqumentlə qarşınızda deyiləm. Mən hər hansısa bir arqumentlə də qarşınızda deyiləm. Daha çox filosof və bəzi elm adamlarının düşüncəsində Tanrının tərifinin ya da varlığını ya da yoxluğuna dair fikirləri paylaşmaq üçün buradayam. Bu video Tanrının varlığını ya da yoxluğunu sübut etməyə çalışmaqla bağlı deyil. Bu daha çox Tanrı varmı, fəlsəfi yöndə düşüncələr nələrdir, ya da yoxdursa, bu yöndə fəlsəfi düşüncələr nələrdir? Tanrının varlığına dair dəlillər, filosoflar, ilahiyyatçılar və başqa mütəfəkkirlər tərəfindən irəli sürülüb. Fəlsəfi terminologiyada Tanrının varlığı problemi Tanrı antologiyasının qnesologiyası, yəni idraki ilə bağlıdır. Beləliklə, Tanrı antologiyasının idraki Tanrının var olub-olmaması barədə necə düşünməyimizlə bağlıdır. Tanrının varlığını mübahisə etmək özü ilə bir çox fəlsəfi problemlər də gətirir. Əsas problem Tanrının hamı tərəfindən qəbul edilmiş tərifinin olmamasıdır. Tanrının bəzi tərifləri elədir ki, tərifə uyğun gələn bir şeyin olması şübhəsizdir. Bəzi tərifləri isə öz-özünə ziddiyyət təşkil edir. Tanrının varlığını dəstəkləyən arqumentlər ümumiyyətlə metafizik, empirik, induktiv və subyektivdir. Tanrının varlığına qarşı arqumentlər isə ümumiyyətlə empirik, deduktiv və induktiv üsullardan istifadə edir. Tanrının varlığı problemi ilə bağlı baxışları əsas 3 qrupa bölmək olar. Tanrı mövcuddur, Tanrı yoxdur və bu problem bilinə bilməz. Tanrının varlığına dair hər hansısa bir arqumenti qiymətləndirməyin ən asan yollarından biri də Tanrının xüsusiyyətlərinə baxmaqdır. Əvvəlcə soruşmalıyıq, Tanrı nədir? Biz Ludwig Wittgensteinin Tanrı sözünün harada işlədildiyinə əsaslanaraq onun işini izləməklə yanaşa bilərik. Lakin Tanrı haqqında universal təsəvvür əldə etmək üçün bu yanaşmanın mühüm problemi var ki, Tanrı sözünün bir çox fərqli şəkildə, hətta müxtəlif dillərdə və ya eyni dilin müxtəlif dövrlərində fərqli və əlaqəli olmayan istifadələri var. Bu gün Qərbdə Tanrı kəlməsi hər şeydən üstün və heç bir şeyə bənzəməyən varlıq kimi istifadə edilir. Klassik teizmə görə Tanrı hər şeyi bilən, hər şeyə qadir olan kimi hər cür kamillik və üstünlüklə əlaqələndirilir. Təbii ki, bu tərif mümkün olan yeganə tərif deyil. Digər fəlsəfi yanaşmalar ilk səbəb, hər şeyin səbəbi və hər şeyin yaradıcısı kimi tək bir xüsusiyyəti ön plana çıxarmış və onu bu şəkildə müəyyən etmişlər. Hindular Brahmana, yəni kainatı özündən və özündə yaradan, yaratdığından həm eyni, həm də ayrı olan, həm hər şey, həm də heç bir şey olmayan, ikincisi olmayan, yeganə ağılla dərk edilməyəcək mütləq həqiqətə inanırlar. Brahmanın bütün keyfiyyətlərdən fövqəladə olan, sifətə bürünməmiş və təzahür etməmiş halına nirguna, yəni sifəti olmayan Brahma deyilir. Brahmanın mütləq bilik və qüdrət kimi bütün keyfiyyətlərin sahibi, sifətə bürünmüş və təzahür edən halı Saguna Brahman adlanır. Saguna zaten sifət deməkdir. Politeist dinlər müxtəlif güc və qabiliyyətlərə malik birdən çox varlığı göstərmək üçün Tanrı sözündən istifadə edirlər. Məsələn, Homer və Ovid əfsanələrində çəkilmiş tanrıların portretlərində tanrıların bir-biri ilə mübahisə etməsi, hiləgərliyi və döyüşməsi təsvir olunur. Bu əfsanələrə əsaslanaraq demək olar ki, heç bir tanrı hər şeyə qadir və kamil deyildir. Fəlsəfənin alt qollarından biri olan qnesologiyanın maraq dairəsi biliyin anlaşılması, mahiyyəti və mənbəyidir. Biliyi onun düzgünlüyünü yoxlamaq və anlamaq baxımından bir posteriori bilik, yəni təcrübəyə əsaslanan, təcrübə edilmiş, 2 a priori bilik, təcrübəsiz, introspeksiyaya, aksiomalara və ya öz-özünə aydın olan biliklərə əsaslanan olaraq 2 yerə bölmək olar. Fövqəltəbii varlıqlar haqqında bilik a priori müddəalara əsaslanır. Tanrının varlığını dəstəkləyən dəlillərə qarşı çıxmaq təkcə Tanrının tərifindəki konseptual fərqliliklərdən irəli gəlmir. Həm də bu məsələ dəlil, gerçəklik və bilik anlayışlarındakı ixtilaflarda mühüm rol oynayır. Tanrı varmı? Suala verilən müxtəlif cavablar ümumiyyətlə bir şeyin doğru və ya yalan olduğunu necə və hansı meyarlarla mühakimə etmək probleminə əsaslanır. Bu, həqiqət-yalan təyin anlayışlar arasında bir şeyin həqiqətini məntiq müəyyən edir. Həqiqətin təyin edicisi təcrübədir və təcrübələr və məntiq dəqiqliyi müəyyən etmək üçün vacibdir. Bu kimi qeyd oluna biləcəyi fikirlər vardır.
Sənət varsa, o sənətin mütləq bir sahibi var. Bu məsələdən ortaya çıxan bir məsəl var. Bu məsəl iki kəşfiyyatçı arasında baş verir və belədir. Bir gün iki kəşfiyyatçı cəngəllikdə ağacsız bir sahə kəşf edirlər. Ora çoxlu çöl otları və çiçəklərlə örtülmüş olur. Bu mənzərə ilə qarşılaşan tədqiqatçılardan biri deyir: "Zənn edirəm ki, bu bağçanın bir bağbanı var." O biri isə ətrafda gözə görünən heç bir bağban olmadığını deyərək buna etiraz edir. Onlar çadır qurub gözləməyə başlayırlar. Amma heç bir bağban gözə dəymir. Bəlkə də o görünməz bağbandır. Gizli şəkildə çıxıb gələ bilər. Bunu anlamaq üçün oranı tikanlı məftillə əhatə edirlər və hətta naqillərə elektrik enerjisi verirlər. İtlərlə ətrafı yoxlayırlar. Lakin elektrik cəryanı ilə vurulan heç bir şeyin səsi gəlmir. Heç bir qışqırıq eşidilmir və tellərə dırmaşan gizli bir adamı ifşa edəcək heç bir hərəkət baş vermir. İtlər də hürmür. Amma yenə də inanclı adam bu vəziyyətlə razılaşmır. Ancaq burada bir bağban var. Görünməz, toxunulmaz, cəryanın təsirinə məruz qalmaz. Qoxusu olmasa da, səs-küy salmasa da, gizlincə gəlir ki, sevdiyi bağçası ilə məşğul olsun. Nəhayət skeptik ümidini itirir və deyir: "Sənin əvvəldə önə sürdüyün iddiandan nə qaldı geriyə? Görünməz, toxunulmaz, daim qaçan bir bağbanla xəyali və ya ağla sığmaz bir bağban arasında fərq nədir? Sənin belə bir açıqlama verməyin bağbanın varlığını test edilmədən eyni zamanda müəyyən edilə bilməyən etmirmi?" Charles Darwin İnsanın Törəməsi kitabında ilk insanların düşüncələrində Tanrı ideyasının olmadığını bildirir. Richard Dawkinsə görə Tanrı ideyası elmi ideyadır və onun varlığını prinsipcə sübut etmək mümkündür. Tanrı ideyasının varlığı və ya yoxluğu qəti şəkildə sübuta yetirilməsə də, elmi araşdırma və tapıntıların nəticələri və bunlara ağlın gətirdiyi qənaətlər bizə imkan verəcək ki, Tanrı ideyası haqqında danışaq. Dawkinsə görə o gələcəkdə bir gün Tanrının varlığı və yoxluğu haqqında daha çox elmi olaraq danışa biləcəyimizi düşündüyünü bildirir. Tanrının varlığı və yoxluğu ilə bağlı iki növ bilməzlikdən bəhs edir. Bu fərziyyədən çıxış edərək, ehtimallara əsaslanaraq, Tanrının varlığı və yoxluğu haqqında bu inanc səviyyələrinin ortaya çıxdığını iddia edir. Tanrının varlığına 100% inanan insan: "Mən bilirəm ki, Tanrı var." 100% görməsə də, Tanrının varlığının buna yaxın səviyyədə olması ehtimalına inanan insan. Tanrının var olma ehtimalının 50%-dən bir qədər çox olduğuna inanmağa meylli olan insan. Tanrının varlığı ilə yoxluğunun 50% ehtimalla bərabər olduğunu iddia edən şəxs. Ateizmə meyl edən və Tanrının mövcud olma ehtimalını 50%-dən bir qədər çox görən insan. Tanrının 100% olma ehtimalını görməsə də, ona yaxın görüb dinsizliyə meyl edən şəxs. Tanrının mövcud olmama ehtimalını 100% olaraq görən ateist insan. Mən bilirəm ki, Tanrı yoxdur. Bu kateqoriyaları sadalayan Dawkins özünü 6-cı qrupa daxil edir, lakin 7-ci qrupa meylli olduğunu bildirir. Filosofların Tanrı düşüncələri. Platonun fikrincə, ideyaları maddi aləmdə təzahür etdirən və onları əlaqələndirməyə çalışan bir Tanrı vardır. Bu Tanrı demiurqdur. Demiurq sözü sənətkar deməkdir. Ancaq nə ideyalar, nə də maddə ondan asılı deyildir. Çünki onları o yaratmamışdır. Demiurq əbədi olan ideyaları onun təzahürləri ilə uyğunlaşdırmışdır. Bu baxımdan demiurqu yaradıcı adlandırmaq olar. Eyni zamanda demiurq hər şeyə qadir də deyildir. O yalnız materiyanın müqavimətini qıraraq onu ideyaya uyğunlaşdırmaq istəyir. Ancaq bunu qismən edə bilir. Aristotelə görə Tanrı bəzən kainat, bəzən də ruhdur. Bəzən Aristotel kainat üçün başqa bir başlanğıc, bəzən də Tanrını səmanın alovu kimi görür. Anaksimandra görə tanrılar müxtəlif fəsillərdə doğulub ölüblər və bunlar sonsuz sayda dünyalar idi. Anaksimenin fikrincə hava tanrı idi, yaradılmış, geniş və həmişə hərəkətdə idi. Demokritin fikrincə Tanrı bəzən görüntülər və onların burulğanlarıdır. Bəzən bu görüntüləri yaradan təbiət və son nəticədə bizim bilik və zəkamız olur. Ksenofanın tanrısı dairəvidir. Görür, eşidir, lakin nəfəs almır. Onun insan yaradılışı ilə heç bir ortaqlığı yoxdur. O, Tanrını inkar etməsini əsas 3 səbəblə əlaqələndirirdi. Bunlardan ilki Tanrı haqqında işlədilən ifadələrin əsasını təşkil edən səhv prinsipi perspektivindən edilən qiymətləndirmələrə uyğun olmamasıdır.
İkincisi, teistik dinlərin Tanrının varlığının lehinə işlətdiyi dəlillərin məzmunu və forması cəhətdən qeyri-adekvat və problemli olması idi. Üçüncüsü isə şər problemi ilə paralel olaraq teizmin Tanrını dərk etməsinə yönəlmiş tənqidlərin hələ də münasib və qənaətbəxş cavab verə bilməməsi idi. Herodota yazdığı məktubda bu tezislə bağlı belə bir fikir irəli sürür. Hər kəsin bildiyi və ya qəbul etdiyi kimi tanrılar ölməz, xoşbəxt varlıqlardır. Bu cür varlıqların insanlarda göründüyü kimi sıxıntı, narahatlıq, qəzəb və ya xeyriyyətçilik kimi duyğuların olması mümkün deyil. Çünki bunlar nəticədə zəiflik, qorxu, narahatlıq və başqalarından asılılığı ehtiva edən şeylərdir. Tanrılara inam, hakimiyyət, adət-ənənə və ya qanunla qurulmur. Tanrılar xoşbəxt və ölməz varlıqlardır. Ölməz və xoşbəxt bir varlığın nə narahatlığı ola bilər, nə də başqalarında narahatlığa səbəb olan işləri. Belə bir varlıq nə qəzəb, nə də minnətdarlıq hiss edə bilər. Tanrılar insan surətindədir. Ən mükəmməl təbiətə malik varlıq ən gözəl formada olmalıdır. Dünyada insan surətindən gözəl görünüş olmadığı üçün tanrıların insan surətində olması zəruridir. Tanrılar yarı cismani şeylərdir. Heraklit müxtəlif baxışlar arasında gedib gəlir. Sonra Tanrını hisslərdən məhrum edir. Formadan formaya salır və nəhayət Tanrının yer və göy olduğunu deyir. Stratona görə Tanrı istehsal, artırmaq və azaltmaq gücünə malik təbiətdir. Onun heç bir forması və hissi yoxdur. Zenonun müasiri Perseyə görə bəşəriyyətə mühüm xidmət göstərən və ya faydalı şeylər tapanlara Tanrı deyilirdi. Falesə görə Tanrı hər şeyi sudan yaradan bir güc idi. Nietzsche görə Tanrı ideyası insanlara yer üzündə ümumi görünən mənasız, kənardan baxıldığı zaman mənasız olan əzabları dəf etməyə köməkçi olmaq üçün yaradılmışdır. Nietzsche üçün Tanrıya imanın təbii izahı da var. Tanrı stresi idarə etmək, travmanın təsirini yüngülləşdirmək və ağrı yolunda yoldaşlıq etmək üçün qurulmuş psixoloji bir quruluşdur. Anaksagor ilk dəfə olaraq hər şeyin nizam və davranışının əbədi bir ruhun gücü və ağlı ilə idarə olunduğunu irəli sürdü. Alkmeon günəşə, aya, ulduzlara və ruha ilahiliyi verdi. Pifaqorun tanrısı bütün cisimlərin yaradılması zamanı səpələnmiş bir ruh idi və bizim ruhlarımız da ondan ayrılmışdır. O iddia edir ki, hər şeyin bir səbəbi olduğu üçün başqa hər şeyi hərəkətə gətirəcək bir ilk səbəb də olmalıdır. Bu ilk səbəb Tanrıdır və özü də birinci səbəbə ehtiyacdan azaddır. Russell iddia edir ki, əgər bir şeyin səbəbə ehtiyacı olmadığını mühakimə edə bilsək, dünyanın özünün səbəbə ehtiyacı olmadığını deməmək üçün heç bir səbəbimiz yoxdur. O dinlərə baxışını Russell çaydanı və ya səmavi çaydan misalı ilə cavab verir. Əgər mən yerlə Mars arasında elliptik orbitdə Günəş ətrafında fırlanan çini çaydanın olduğunu iddia etsəydim və bu çaydanın ən güclü teleskoplarımızla belə aşkar edilməyəcəyi qədər çox kiçik olduğunu desəydim, heç kim mənim fikrimi təqzib edə bilməzdi. Amma davam edib desəydim ki, insan şüurunun mənim tezimə şübhə etməsi qəbul edilməz və hörmətsizlikdir. Çünki o saxtalaşdırıla bilməz. Hamı haqlı olaraq mənim boş-boş danışdığımı düşünərdi. Halbuki belə bir çaydanın mövcudluğu qədim kitablarda təsdiq olunsa, hər bazar günü kilsədə müqəddəs bir həqiqət kimi tədris edilsə və məktəblərdə uşaqların beyninə həkk edilsəydi, onun varlığına şübhə etmək qəribəlik əlaməti sayılar və o şübhə edən şəxs yaxın dövrdə bir psixiatra və ya daha öncəki dövrlərdə bir inkvizitora aparılardı. Parmenid Tanrını səmanı əhatə edən və dünyanı işığın qəzəbi ilə saxlayan bir dairəyə çevirdi. Empedokla görə tanrılar dördünsür idi və onlar hər şey edirlər. Dünyanı yaradan və bizə mərhəmətlə rəhm edən bir tanrı olsaydı, kainatda əxlaqi nizam və axirət olsaydı çox gözəl olardı. Ancaq təəccüblü bir həqiqətdir ki, bunların hamısı bizim arzulamağa məcbur olduğumuz şeylərdir. Tanrı şişirdilmiş ata fiqurundan başqa bir şey deyil. Platonun qardaşı oğlu Spevsippos Tanrını hər şeyi idarə edən bir növ heyvanı qüvvə hesab edirdi. Kleantesə görə Tanrı bəzən ağıl, bəzən kainat, bəzən təbiətin ruhu,
bəzən də hər şeyi əhatə edən yüksək hərarətdir. Teofrast Tanrını, dünyanı idarə edən, bəzən zəkaya, bəzən də ulduzlara bağlayır. Onun fikrincə, Tanrı istehsal etmək, artırmaq və azaltmaq gücünə malik təbiətdir. Onun heç bir forması və hissi yoxdur. Sokrat özü yazılı mənbə qoyub getmədiyi üçün onun tək Tanrıya, yoxsa çox Tanrıya inanıb-inanmadığını bilmirik. Ancaq Sokratik ədəbiyyatda bəzən Tanrı, bəzən də tanrılar kimi istifadə olunan anlayışları diqqətlə təhlil etməklə başa düşmək olar. Sokrat Tanrını təyin etmək üçün çox az cəhd göstərmişdir. Amma inandığı Tanrı ağıl sahibi və varlıqlar üçün xeyir istəyən uca varlıqdır. Sokrata görə Tanrının varlığına dəlil kosmoloji, yəni təbiətdə görünən nizamdır. Bundan əlavə Tanrı müxtəlif formalarda verdiyi əlamətlər və xəbərlərlə varlığını bildirir. İnandığı Tanrı istədiyi hər şeyə qadir olan, varlıqları yaradan, hadisələri müəyyən məqsədlə təşkil edən bir Tanrıdır. Lakin Sokratın ağzından bəzən də tanrılar ifadəsi çıxır. Ariston deyir ki, Tanrı heç bir formada, heç bir şeylə müqayisə oluna bilməz. Onun hissiyatı yoxdur və onun diri olub olmadığı, nə olduğu və ya nə olmadığı bilinmir. Zenokratlarda 8 tanrı var. 5-i planetlərin beşliyi, 6-cısı bütün sabit ulduzlar, 7-cisi və 8-ci ay və günəşdir. Zenonun tanrısı yaxşılığı əmr edən və pisliyi qadağan edən təbii qanundur. O canlılara həyat verir. Zevs, Hera və Vesta kimi ənənəvi tanrıları əhatə etmir. Və sonda təkrar qeyd edirəm. Bir tanrının varlığını cəsarətlə şübhə altına alın. Çünki əgər varsa, o kor qorxudan daha çox ağlın hörmətinə qiymətləndirəcək. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik.